Yenə də salamlayıram hər kəsi. Stəkan və su ilə bu gün nömrəmiz olacaq. 2 stəkan lazımdır. Baxın, bir plasma stəkanımız var, içi boşdur, baxın. Heç bir şey yox. Və bir də içində yarıdan suyumuz var. Diqqətlə baxırsınız. Su bu stəkana tökürük. Həqiqətən də çərlədir, içindədir və əllərimi göstərirəm hər ikisini də. Diqqətə baxsız, əllər qurudur və suyumuz da buradadır. Əlimi açıram və gördüyünüz kimi